Bu cür səfərlərin keçirilməsi kiçikdən böyüyə hər kəsin qəlbində vətənpərvərlik hissini daha da artırır. Çünki biz bu yerlərə baş çəkərək, bu yerlər haqqında məlumatlar əldə edərək, həmin öz diyarımızın əvəz olunmaz yerlərini gördükcə bu yerləri əbədi yaşatmaq üçün əlimizdən gələni daima edəcəyik. Kəngəyli rayonundakı gəzinti çərçivəsində aksiya iştirakçıları 12-ci əsrin nadir sənət incilərindən sayılan Qarabağlar türbəsində oldular. Məlumat verildi ki, memarlıq kompleksinə daxil olan qoşa minarənin 12-ci əsrin sonu 13-cü əsrin əvvəllərində tikildiyi ehtimal edilir. Ölkəmizi tanıyaq maarifləndirici çur aksiyası uşaqlarımızın yaddaşında illər boyu yaşayacaq. Yəni onların həyatlarında xoşbəxt anlar, xoşbəxt günlər kimi əbədi bir iz salacaq. Biz bu tur aksiyasında səfərimiz Naxçıvan oldu. Qayım qədim bir diyar olan hər daşı, hər torpağı, hər yarpağı, qədim dövrlərdən, tarixin özü qədər yaşıd olan bir məmləkətdən xəbər verir Naxçıvan. Naxçıvanın ilıq yaz günündə sakinləri bizi öz güllü çiçəyi ilə, geniş qəlbləri ilə, gülər üzləri ilə qarşıladılar. Gəzməli, görməli yerləri çoxdur Naxçıvanın. Mən Orcova Nailə, Nizami rayonu Zəngil hissəyim. Biz bura Bakı şəhərindən Naxçıvan Muxtar Respublikasına ölkəmizə tanıyan layihəsi səhvəsində şəkilini gəldik və biz burada hal-hazırda 4 gündür buradayıq. Çox böyük təşkilatlarımız var və burada bizi qarşılamaları çox gözəl idi, yüksək səviyyədə idi və burada olmağımızdan məmnunuq. Biz hal-hazırda Naxçıvanın, Şahbuzun, Ordubadın, Kəngərlinin tarixi, mədəniyyəti, incisənət nümunələri ilə tanış olduq və biz bu tarixi müzeyləri gəzərkən bir daha anladıq ki, bizim tariximiz qədimdir və biz bununla da vətənpərvərlik hissimiz daha da artır. Qarabağlar kənd 1 nömrəli tam orta məktəbi ilə tanışlıq da şagirdlərin marağına səbəb olub. Bildirildi ki, rayonda fəaliyyət göstərən bütün təhsil ocaqları müasir tələblərə cavab verir. 4 mərtəbəli olan bu təhsil ocağı isə 648 şagird yerlikdir. Sonra şagirdlər sinifləri gəzib yaradılan şəraitlə tanış oldular. Məktəblə tanışlıq şagirdlərdə xoş təəssürat yaradıb. Xuraman Hüseynova Səbari rayonu 239 sayılı orta məktəbin 9-cu sinif şagirdi. Biz bu tur aksiyasında birinci dünənləri Duzdağ fizioterapiya mərkəzinə getdik. Orada əsr möcüzə idi. Daha sonralar biz məktəbləri gəzdik. Burada şagirdlər üçün hər bir şərait yaradılmışdı. Burada müasir avadanlıqlarla təchiz olmuş sinifləri gəzdik. Və bu layihədə iştirak etdiyim üçün çox sevinirəm. Qurbanov Yasin Səbari rayonu 49 sayılı internet məktəb liseyinin şagirdi. Əvvəllər yalnız Naxçıvan şəhəri haqqında kitablardan məlumat alırdıq və buraya gəldik, tarixi abidələrlə tanış olduq. Çox gözəl bir yerdir. Ən çox mənə maraqlı gələn Nazdifan avtomobilinin istehsalı idi ki, onunla da tanış oldum. Mən Məmmədova Sevdə, Sabunçu rayonu Bakıxanov qəsəbəsi 252 sayılı məktəbdən gəlirəm. Mən Naxçıvan Muxtar Respublikasında ilk dəfə də oluram. Buranın insanları çox səmimi və qonaqpərvərdilər. Burada bir çox tarixi muzeylərdə və abidələrdə olduq. Hal-hazırda biz Qarabağlılar kənd məktəbindəyik. Məktəbin ümumi vəziyyəti bizdə xoş təəssüratlar yaratdı. Bu layihə, ölkəmizə tanıyaq layihəsi gənclərin dünya görüşünün artmasında və ölkəmizin tarixinin mənimsədilməsində böyük rol oynayır. Günün ikinci yarısında isə maarifləndirici turu aksiyanın iştirakçıları Naxçıvan şəhərindəki gənclər mərkəzində oldular. Məktəblilərlə keçirilən görüşdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun icrası direktoru Məmməd Babayev, Naxçıvan Muxtar Respublikasının təhsil naziri Məmməd Qəribov, Gənclər və İdman naziri Azad Sabarov çıxış edərək onları Novruz bayramı münasibəti ilə təbrik edib, dərslərində müvəffəqiyyətlər arzulayıblar. Çıxış edənlər bildiriblər ki, ölkə başçısının tapşırığına əsasən keçirilən tur aksiya məktəblilərin ölkəmizin tarixini, mədəniyyətini, adət-ənənələrini, müstəqil illərində əldə edilmiş nailiyyətləri dərindən öyrənmələrə baxımından böyük əhəmiyyətə malikdir. Sonda məktəbli qonaqlara hədiyyələr təqdim olundu. Mən Hacıyeva Günəş, Nərmanov rayonu 11-ci sinif şagirdiyəm. Naxçıvanın gəzməli, görməli yerləri ilə tanış olduq. Nəzəri biliklərimizi daha da təkmilləşdirdik. Bütün dostlar, şagirdlər sevinçlidirlər. Bütün dostlarım adından təşəkkür edirəm və bu layihənin ardı olar ki, bura gəlməyən dostlarımız da bura gəlib bu şansı əldə edə bilərlər. Turaksiya çərçivəsində Muxtar Respublikadakı gəzintindən başa vuran qonaqlar martın 27-sində Bakı şəhərinə yola düşdülər. Qeyd edək ki, turaksiya çərçivəsində Bakı şəhərində olan və 9-11-ci siniflərdə təhsil alan 150 şagird və 20 bələdçi müəllim Bakıdan Naxçıvana qayıdıb. İsmailova Pəri,
Biz ölkəmiz tanıyaq layihəsinin iştirakçıları, bizim səyahətimiz artıq sona çatmışdır. Biz bugün Naxçıvana qayıtmışıq. Biz Bakıdan çox gözəl təəssüratlarla ayrıldıq. Bizə orada yüksək səviyyədə təşkil olunmuş qayğı göstərildi. Və bizim Bakıda olan səyahətimiz zaman tarixi abidələrdə, tarixi müzeyləri və gözəl abidələri ziyarət etdik. Və onlar haqda çox gözəl və maraqlı məlumatlar əldə etdik. Bu da demək olur ki, bizim məktəblərdə öyrəndiyimiz nəzəri məlumatlar, biz gedib orada hamısını əyani gördük. Mən Nadirli Arzu, Ordubad rayonunun Dırnız kəndindəyəm, 11-ci sinif şagirdiyəm. Bugün artıq bizim layihə sona çatdı və biz Naxçıvana qayıtdıq. Mən özümü çox xoşbəxt hiss edirəm, çünki paytaxt Bakının çox gözəl yerlərinə getdik, gördük, gəzdik. Hər yer çox gözəl idi. Demək olar ki, ya, həqiqətən də mənim çox xoşuma gəldi. Bizim bu layihədə iştirak etməyimizin səbəbkarı olan ilk növbədə ən başlıca olaraq cənab prezidentimiz İlham Əliyevə və digər şəxslərə öz minnətdarlığımı bildirirəm. Muxtar Rzazadə, Aytan İsmailova, Ramin Heydərov, xəbərlər.